Orta əsrlərdə Astara əyalət paytaxtı, mədəni və ticarət mərkəzi olub. Qədimdən burada dulusçuluq və saxsı bişirmə geniş inkişaf edib. 13-14-cü əsrlərdə şəhərdə zərbxana fəaliyyət göstərib. Buralarda bir çox qədim tarixi abidələr var. Qazıntılar zamanı Astara rayonunun kəndlərində qədim yaşayış məntəqələri və maddi mədəniyyət nümunələri aşkar olunub. Burada 8000-ə yaxın eksponat var. Muzey 1980-ci ildən fəaliyyət göstərir. 6 bölmədən ibarətdir. Əsas fondda eramızdan əvvəl 2-ci, 3-cü əsrlərdə yaşanan hadisələrdən xəbər verən müdafiə və döyüş silahları, qılınclar, nizə ucluqları, döyüş baltaları, qadın bəzək əşyaları və digər eksponatlar mühafizə olunur. Muzeydə saxlanılan daş insan heykəli də maraqlı eksponatlardandır. Bu daş heykəlin 2000 ildən çox yaşı var. Eyni zamanda Talış evinin maketi, həsir, beşik, dulusçuluq nümunələri və qədim musiqi alətləri nümayiş olunur. Əmə